Salam dostlar, biz bu günləri JavaScript-də 5-ci dərsimiz olan funksiyonları öyrənmiş olacaq. Funksiyonlar belə ki, JavaScript-də daha çox istifadə olunan bölmələrdir. Funksiyon ingiliscədən funksiya deməkdir. Və bu iki dərsimizdə mən sizə bunu göstərmiş olacağım. Və mən bu iki dərsimdə hansı funksiyonlar vasitəsilə alert bölməsinin funksiyon bölməsini alerti göstərmiş olacağım. Belə ki, alertdə daha çox deyək ki, browserimizdə hər hansı bir yanlış və yol verirsə və yaxud da deyək ki, saytımıza hər hansı yeni bir istifadəsi gəlirsə, ona alert vasitəsilə deyək ki, xoş gəldin və yaxud da başqa bir şeylər və deyə bilərik. Həmçinin saytımızdan çıxan zaman deyək ki, onu daha çox saytımızda qalmamızı təşvik edə bilərik. Belə alertlər vasitəsilə dərsi çox uzatmadan dərsimizə keçək. Scriptinglər arasında bir function deyirəm. Function deyirəm və bu functiona ad verməm gərəkdir. Bunun üçün function deyirəm, my function adı verirəm. My function adı verirəm. Və my function sonra mötərizəmizi açıb bağlayırıq və bunların içərisinə bizim dəyərlərimizi yazmamız gərəkdir. Deyək ki, mən burada soy ad bölmələri qeyd etmiş olacağım. Belə ki, soyad adımız ad bölməsində isə soyadımız ad bölməsində adımız göstərmiş olacaq. Bir sətir aşağı düşən deməli mötərizəmizi açıb bağlayıram və bunun içərisinə function alertini göstərmiş olacaq. Deyək ki, alert deyirəm. Alert, daha sonra mötərizəmizi açıb bağlayıram. Dırnaqlı qoşu nöqtə içərisində, üzr istəyirəm, dırnaqlılar içərisində deyək ki, səhifəmizdə xoş gəldiniz. Belə bir yazı ekranda göstərməsini istəyirəm. Və bu səhifəmizdə xoş gəldiyindən sonra isə deyək ki, mən istifadəsinin soy adını ad və adının ekranda göstərməsini istəyirəm. Bunun üçün soyad da sonra yenə ad deyirəm. Və mötərizəmizdən sonra nöqtəli regionumuzu yazmamızı unutmuyoruz. Daha sonra isə scriptinglərini aşağı düşürük və HTML politekləri arasında burada biz bir button əlavə edəcəyik ki, həmin button vasitəsilə bizim bu funksiyonumuz ekranda göstərmiş olacaqdır. Bunun üçün isə kiçik bir işarəsi button deyirəm. Buttondan sonra on click deyirəm. On click bizə deməli buttonumuzu sıxan zaman onu haraya getməsini yönləndirməyə kömək edəcəkdir. Mən buna my function etməsini istəyirəm. My function deyirəm. Və daha sonra my functiondan sonra dırnaqlılar səsində mötərizəmizi açıb bağlarıq. Və burada bizim bildiyimiz kimi burada soyad adlı bölmələr var ki, soyad hissəsinin bu adları alifini deyirəm. Və daha sonra isə vergül işarəsini qoyuram və yenə də dırnaqlılar hissəsində ad bölməmiz olan kuralı bura qeyd etmiş oluram. Və burada biz buttonumuzu bağlamamız gərəkdir. Deyək ki, burada bir alert yazıram ki, hansı biz buttonumuzun üzərində bu yazının görsənməsini təmin edir alert. Launcher from deyirəm. Burada alert bölməsini sıxan zaman dikkat etirseniz səhifəmizə xoş gəldiniz. Alifsini pro yazısı göstərmiş oldu. Gördüyünüz kimi burada yazılar bir-birinə yapışmış formada oldu. Bunun üçün isə mən burada bir boşluqlar buraxacağım. Bu həmin boşluqlar bizə də orada yazılarımızın bir-birinə yapışmamasını kömək etmiş olacaqdır. Yaddaşa veririk. Browserimizi daxiləyirəm. Yeniləyirəm. Yenə bizdə alert sıxıram və gördüyünüz kimi burada səhifəmizə xoş gəldiniz. Alifsini pro yazısı normal formada göstərmiş oldu. Biz burada sıxa bilərik. Həmçinin X ilə vurmaqla alertimizi bağlaya bilərik. Beləliklə, bugünkü dərsimizdə biz function bölməsini öyrənmiş olduq. Bu sadə olsa da növbəti dərsimizdə digər funksiyonları mən sizin diqqətinizə çatdırmış olacağım. Dərsimiz burada yekunlaşır. Növbəti dərslərimizdə görüşərik. Çox sağ olun.